Azərbaycan Demokratiya ve Rifah Partiyasının növbəti humanitar yardımı Ukrayna səfirliyinə təqdim olunur. Partiyanın idarə heyəti rəhbərliyi burada yardımı təqdim eləyir, müşahidə etdiyiniz kimi. Köməklə. Yardım nədən ibarətdir Hüseyin bəy? Biz Azərbaycan Demokratiya ve Rifah Partiyası idarə heyətinin qərarı ilə partiyanın sədri Qubad bəy Qubadoğlu'nun təşəbbüsü ilə partiya üzvlərində yardım aksiyasına qoşuldu və yardım əsasən nədən ibarətdir? Deməli, isti paltarlar, quru yeməklər, iki maşın, bir həftə ərzində iki maşın yardım topladı və bu günlər gəldi. Bu günlərdə dedilər ki, 20-sindən bu gündən artıq yardımı dayandırıblar. Biz səfirliyin növbəti partiyası üçün səfirlik bizdən bunlar qəbul elədi. Nədən ibarətdir yardımlar? Deyim də, konservalardı, qreçkadı, büyüdü, makarondu, verməşildi, isti paltarlardı. Demək olar ki, zubno diş şotkasından tutmuş, diş pastasından tutmuş, hər şey var. Bəli, yardım yükləri müşahidə etdiyiniz kimi səfirliyə təqdim olunur. Buyurun Arifə xanım. Bu, böyük qəhrəmanlıqdır ki, Ukrayna xalqı böyük müqavimət göstərir. Dünyanın şər dövləti Rusiya qarşı. 90-cı illərdə Azərbaycan böyük müqavimət göstərmişdi, ilin xalqı olmuşdu. Elə adlandırdılar bizi. Amma mən deyərəm ki, 21-ci əsr Ukraynanın əsr Ukraynası. Onlara azadlıq arzulayıram, demokratiya, yəni ölkələrində bərqərar olsun, müharibədən canları qutarsın və bu, ancaq. Çox təşəkkürlər. Əliş bəy, sizə işidək. Mən bugün demək istəyirəm ki, bugün azad fikrin, demokratik duruşun birləşdiyi bir qərb dünyasını gördük, bir kollektiv bir dünya gördük və Ukrayna xalqının həmin kollektivliyə doğru getməyini, mübarizəsini apardığını gördük və biz ona görə bu xalqın yanındayız, çünki eyni taliyi biz də yaşamışıq. Biz istəyirik ki, onlar necə ki azadlıq hüququnda mübarizə aparırlar, inşallah bütün arzuları həyata keçsin, bütün demokratik dünya onların yanındadır və mən eyni zamanda onu demək istəyirəm ki, bir Ukrayna xalqına Rusça bir sifariyyə müraciət etmək istəyirəm. Zapomnite, друзья, и держитесь, и знайте, что вслед за темной ночью наступает яркое, белое утро. Держитесь, друзья. Мы с вами, наш народ, весь азербайджанский народ, гордимся вами. Слава Украине! Слава героям! Слава героям Украины! Слава Украине! Azərbaycan Demokratiya ve Rifah Partiyasının rəhbərliyi və bir qrup fəalı tərəfindən dəqiqələr öncə Ukrayna səfirliyinə növbəti yardım, humanitar yardım yükü təqdim olundu. Ukrayna xalqının haqq davasında onların yanında olmaq həm də vəfa borcumuzdur. Bütün şəhidləri sevgi və sayğı ilə anırıq.